Buradaki sanitar qorşağından istifadə etmək qəti olmaz, gigiyenik qaydada olaraq həqiqətən olmaz. Qaldı ki, məktəbin sinif otaqları soyuq, işıqsız, yəni bərbad haldadır. Yağış halda, qar halda olanda damır başlarına, demək olar ki, sinif otaqlarında oturmaq olmur. Lənkərandakı 10 nömrəli tam orta məktəbin problemləri saymaqla bitmir. Son günlər yağan güclü qar və intensiv yağışlarsa təhsil ocağını qəzalı vəziyyətə salıb. İki uşağı məktəbdən evə gələndə çox yəni uşaqlar vəziyyəti pis olur, qriplənirlər, qızdırmanın içində. Uşaqların dərman iynə zadından yəni mən uşaqlara çatdıra bilmirəm. İstilik zadı yoxdur ümumiyyətlə, sıfır dərəcədədir. Qapı pəncərələr bərbad vəziyyətdə, sınıq, uşaqlar hamı sınıq. Uşaq gəlir deyir, ana soyuqdan ölürük biz, külək aparır bizi. Uşaq qrip olur, xəstələnir, məktəbə vaxtında gələ bilmir. Lənkəran Aslan Regional İdarəsi, Lənkəran rayonu üzrə təhsil sektoru şəhər 10 nömrəli tam orta məktəbinin şagirdlərini Lənkəran şəhər 4 nömrəli tam orta məktəbinə köçürməsi qərar almışdır. Hal-hazırda həmin uşaqlar o məktəbdə təhsilini davam edəcəklər. Və yaxın vaxtlarda, qısa müddət ərzində şəhər 10 nömrəli məktəb əsaslı təmirə hazırlanacaqdır. Qeyd eləyək ki, təhsil ocağında hazırda 2 növbə üzrə 1600 şagird təhsil alır. 40 ilə yaxındır tikilən məktəb binasında bu günə qədər əsaslı təmir işi aparılmayıb. Məktəb 800 şagird yerlikdir.